Nurşehir'in Mingəçevir haqqında daha bir kitab işi güzü görüb. Bu, Yusif Ələkbərovun müəllifi olduğu Xoşbəxt Talihi şəhər kitabıdır. Nəşr Mingəçevirin 65 illik yübleyinə əsr olub. Kitabda Yusif Ələkbərovun müxtəlif mətbu orqanlarda dərc edilən publisistik yazıları da toplanıb. Xronoloji ardıcılıqla verilən bu yazılarda energetiklər şəhərinin son 33 il ərzində ictimai siyasi həyatında mədəni və ədəbi mühitdə baş verən mühüm hadisələrdən söz açılır. Xoşbəxt Talihli Şəhər kitabım sayca nəşr olunan 6-cı kitabımdır. Bu kitabdan 1981-ci ildən 2013-cü ilin sentyabr ayına qədər olan bir dövrü əhatə eləyir. 35 ilə yaxın jurnalistlik fəaliyyətim dövründə Mingəçevirdə baş verən, onun mədəni ictimai həyatında baş verən yenilikləri mən zaman zaman Mingəçevir işıqları, Azərbaycan işıqları və Respublikanın digər mühüm qəzetlərində işıqlandırmışam. Və bu kitabda da həmən Mingəçevirin həyatının, idman həyatında, səhiyyəsində, təhsilində, mədəniyyətində, teatrında baş verən yeniliklər şəhərə üst tutan ölkəmizin sayılan, tanınmış sənətkarlarının gəlişi öz əksini tapıb. Yəni bu 35 il ərzində Mingəçevirdə baş verən həyatında yeniliklər öz əksini tapmışdır həmən kitabda.